qanun ilə protokolun bir nüsxəsi məndə qalmalı idi. Onu da saxlamadılar. İndi də mənə imtina veriblər. 2000-3000 maaş alırlar. Alırlar. Deməli bunların bu qədər maaş verirlər ki, biz kasıbların boğazından kessinlər. Bir müddət öncə kanalımıza Xaçmaz rayon sakini Fehmi Kərimov müraciət edərək bildirmişdi ki, o ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etsə də ala bilmədiyini və ona səbəbsiz yerə imtina gəldiyini bildirmişdi və kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət etmişdi. Artıq o bugün kanalımıza xoş xəbərlə geri dönüş edib və bildirib ki, video sujet efirə getdikdən sonra ona ünvanlı dövlət sosial yardımı təyin edilib. Bu cür xoş xəbərlər bizi çox sevindirir, çünki o zaman çəkdiyimiz əziyyətlərin boşa getmədiyini görürük. Mən Xaçmaz rayonunun Gödəkən sakini Kərimov Fəhmi Nizaməddin oğlu, mənim qanunların sənədlərimə baxılmırdı, hər dəfə də imtina verilirdi, incidilirdim qanunsuz olaraq. Kanal 13-ə müraciət etdikdən sonra 22 gün bundan öncə işimə baxıldı və Azərbaycan qanunvericiliyinə əsasən şikayətin təmin olundu. Kanal 13-ün əməkdaşlarına təşəkkür edirəm.